Salam dostlar. Mən bu mitinglə əlaqədar bir sizə bir fikrimi, öz fikrimi bildirmək istəyirəm. Buradan hər kəsə xahiş edirəm bu videonu paylaşsın. Əli Kərimov, deməli bizim ana bacılarımızı, xanımlarımızı mitingə dəvət edir. Əli Kərimovun yalanlarına uymayın, mən əziz xalqım. Əgər demokratik ölkədə söz azadlığı var, biz neyse kiməsə müraciət çatdırmaq istəyirsə, biz sivil qaydada öz sözümüzü, öz etirazımızı bildirməyə haqqımız var bizim. Əli Kərimov kimlərin arxasınıza düşüb, Əli Kərimovun maraqların, iyrənc maraqların həyata keçirmək ehtiyac yoxdur. Əli Kərimov yenə də sən xaricdən hınan tanımaq istəyir. Bu adamın gözü doymuyor. Əziz xalqım, mintiqə gedməyin. Bunlar hamısı boş şeylərdir. Əli Kərimov neynib? Əli Kərimov və Əli Kərimov kimlər? Görürlər ki, ölkə inkişaf edir. Ölkəmiz günü-gündən çiçəklənir. Ölkə başçısının humanist addımlarını görərək o humanist addımlardan sui-istifadə eləmək istəyir. Öpürəm hər kəsi. Hər kəsi salamlayıram. Həmrəy olağın, bir olağın, Cənab Prezidentimizin hər zaman yanında olağın, hər şey yoluna qoyulacaq inşallah.